Balakəndə şəhid bulağının açılışı olub. Moskva Azərbaycanlıları cəmasının sədr müavini, gənc iş adamı Xəzər Qarayevin dəstəyi ilə və təşəbbüsü əsasında 44 günlük vətən müharibəsindəki qələbəmizdə şanlı tarix yazan şəhid xüsusi təyinatlı qüvvələrinin giziri Rəşidov Tural Fazilovunun Balakən rayonunda koronavirus pandemiyası nəzərə alaraq məhdud sayda şəxslərin iştirakı ilə xatirə bulağı istifadəyə verilib. Açılışda Balakən rayonunun məsul şəxsləri, hüquq mühafiz orqanları, din xadimləri, şəhid ailələri, qazilər və digər məsul şəxslər iştirak ediblər. Şəhid Tural Rəşidov Azərbaycan Respublikasının ərazi bütövlüyü uğrunda 27 sentyabr 2020-ci il tarixindən başlayan vətən müharibəsinə xüsusi təyinatlıların gizri olaraq qatılıb. Döyüşlərdə şücaət göstərərək şəhidlik zirvəsini ucalıb. Azərbaycan Respublikasının prezidenti İlham Əliyevin sərəncamına əsasən şəhid Tural Rəşidov Qarabağ ordeni ilə təltif olunub.